Bakıda ərəb turist vəfat edib. Hadisə bu gün səhər saat 06:00-da baş verib. 1969-cu il təvəllüdlü Kuveyt vətəndaşı Ali Al-Semaili Necəfoğlu Binəqədi rayonu Əhməd Rəcəbli küçəsində yerləşən Baku Music Hall gecə klubunda olarkən özünü pis hiss edib. Belə ki, qardaşının ailəsi və öz xanımı ilə birlikdə yemək yeyən zaman onun səhhəti pisləşib və restoranın sanitar qovşağına gedib. O sanitar qovşağında qəfil vəfat edib. Hadisə yerinə təcili tibbi yardım briqadası edilsə də Ali Alsemalin Nəcəf oğlunun dünyasını dəyişdiyi bildirilib. Fakla bağlı araşdırma aparılır.